insanlar niye siyasi şuarlarla rahatça çevirebilirler? Niye sosyal meselelerle bağlı, lokal bir problemle bağlı meydana çıkan insanların şuarlarını siyasi şuarlara değişmek olur? Kazakistan'da konkret olarak. Sabah Azerbaycan'da niye değişmek çok rahat olacak? Çünkü hakimiyet değişikliğine, konstitüsyon yoluna ümit etme imkanları sıfıra yakınlar. Seçkide halkın rəyiyle hesaplaşılmış. Hakimiyetlerin seçkileri için, prezident seçkileri için konkret məhdudiyyatlar yoktu, aradan kalkıp. Ve hakimiyet istediği neticeni özünü təyin ettiği seçki qurumları vasitəsindən elan edir. Ve halk ümitsizleşir. Hakimiyet değişikliğinde öz rolunun sıfıra beraber olduğunu görür. İlk fırsatta onda belə bir qənaət yaradır ki, ilk fırsatta devirip güc yoluyla elə imkan düşen kimi devirip bu hakimiyeti değişmek lazım. O Kazakistan için de geçerlidir, Azerbaycan için de geçerlidir, başka postsovet ülkeler için de bir kısmını nəzərə almasın. Geçerlidir. Çünkü halkın hakimiyet değişikliğine inamı için hüquqi imkanlar sıfıra indirilir. Hüquqi imkanlar ve halkın bu prosesde kazanabilecek şansları, ümitleri oldukça zayıfdır. Ve ona göre de bu tipli karşı durma meyillerine kesen hareketler olur. Bəli, Azerbaycan'da da bugün hakimiyet değişikliğine olan ümitler oldukça aşağıdır. İster prezident seçkilerinde, ister parlament seçkilerinde. Ve Azerbaycan'da, Kazakistan'da baş veren hadiseler olabilir mi? Azerbaycan hakimiyeti bundan narahat mı? Bəli, olabilir ve Azerbaycan hakimiyeti de bundan narahat olmalıdır. Çünkü bu var. Hem de nezir alsak ki, siyasi institutlar proseslere təsir etmək imkanları getdikçe azaldılır ve ülkenin siyasi prosesleri institutlar vasitəsilə değil artık, kaotik şekilde kütlə liderleri veya vatandaş liderleri tarafından idare olunmağa meyillendirilir. Çünkü siyasi institutun proseslerde iştirak etmək veyahut da seçki vasitəsilə hakimiyyətə gəlmə imkanları faktik olarak keçirilən referendumlar ve edilən dəyişikliklərlə, konstitusiya edilən dəyişikliklərlə həm də hakimiyyətin seçkilərə münasibəti ilə tamamilə sıfırlanıb. Ona göre de hakimiyyət də bundan narahat olmalıdır. Həm də haqlı narahat olmalıdır. Çünkü öz yatırıb bu vəziyyətə çıxarıb. Ve Azərbaycana da Kazakistan'da baş veren hadiseler, təkcə Azərbaycanda yox, post-sovet ölkələrinin xeyir hissəsində baş verə biləcək hadiselerden biridir. Allah korusun, hakimiyyət bunu düşünməlidir. Mən yenə deyirəm, hakimiyyət düşünməlidir ki, biz nəhayət siyasi institutların prosesdə rol almasını və siyasi institutların prosesləri idarə etməsini təşkil etməliyik. Nə ilə? Proporsional seçki sistemi, nə ilə konstitusiya islahatları ilə, nə ilə bələdiyyələrin statuslarının artırılması, icra strukturlarının səlahiyyətinin azaldılması və yavaş-yavaş prosesdə aşağıdan, bələdiyyələrdən başlamış ta prezident seçkilərinə qədər yeni bir mərhələnin başlaması ilə. Təəssüf ki, hakimiyyət də uzun illərdir. Bunun üzərində imitasiya edir, özünü islahat aparmaq istəyində olduğu kimi göstərir, amma bunun heç birini etmir. Çox maraqlıdır. Vaqif Qurbanov izləyicimiz yazıq. İqbal Bey, xahiş edirəm cavablayın. Bu kimi etirazlar bizdə nə vaxt olacaq? Mən düşünürəm bu suala cavab verdi İqbal Bey. Necə ola bilər? Onun baxın, mən bununla bağlı bir kəlmə istəyərdim, deyim. Buyurun, buyurun. Heç kim bunun nə vaxt olacağını bilə bilməz. Heç kim bunun nə vaxt baş verəcəyini deyə bilməz. Çünki proses siyasi institutlar tərəfindən idarə olunmur. Siyasi institutlar tərəfindən idarə olunsaydı, deyərdik ki, növbəti bələdiyyə, növbəti prezident, növbəti parlament seçkilərində bu hadisələrin baş vermə ehtimalı 50-nin üstündədir. Çünki hakimiyyət saxtalaşdıra bilər, xalq müxalifətlə bir yerdə öz səsini qorumaq üçün küçələrə çıxar. Və yaxud qiymət artımında vətəndaşları bu proseslərə istiqamətləndirən bir təşkilat olaraq müxalifət ortada ola bilər və müxalifət məsuliyyəti öz üzərinə götürə bilər. Bu vaxt ola bilər. Amma bunların heç biri yoxdur. Heç biri olmadığına görə bir şuar, bir çağırış, bir Facebook'da hər hansı bir hadisə prosesləri dəyişə bilər. Hərdən dostlarla, zarafatla biz qeyd edirik ki, hər bir ölkədə Tunisdə kim bir göyərti satan var.
O prosesler başlayabilir. İzleyicilerin fikirlerini biraz əks etdirmək istəyirəm. Xüsusilə oponentləri bu günlər sanki mən bayaqlarda dedim. Hətta bu gün bir partiya rəhbərlərindən biri məni aramışdı. Dedi ki, mənə zəy vurdular, dedilər ki, bu günlər Qazaxıstanla bağlı, sonra çörək qiymətinin artımı ilə bağlı, lütfən açıqlamalar verin falan. O da ona sərt cavab vermişdi. Mənə zəy vurmuşdu. Hər halda bu günlər biz onunla efirə çıxacağıq. Yəni hakimiyyət nigarandır. Hakimiyyət indi baxıram, hakimiyyət trolları eyni tendensiyanı bizim verilişimizdə də əks etdirdi. Amma mən oxuyacağam bəzilərini. Çünki yəqin ki, cavab vermək üçün də bizim zamanımız olacaq. Durqut bəy yazır ki, Qazaxıstanda baş verən hadisələr heç bir halda Azərbaycanda baş verə bilməz. Biz öz hakimiyyətimizi dəstəkləyirik. Çox gözəl. Məsələ burasındadır, Dilbər xanım yazır. Bu adamlar ölkədə xaos yaradırlar. Belə etiraz olmur, bir mənalı şəkildə cinayət əməli törədirlər. Bunu Dilbər xanım yazır. Digər tərəfdən bir başqa izləyicimiz Emma xanım yazır ki, İqbal Ağazadır, Qazaxıstanda baş verən hadisələr terrorçuluqdur və bunları haqq qazandırmaq doğru deyil. Regionda baş verən bu cür proseslərin ölkəmizə heç bir təsiri olmayacaq. Malik bəy yazır, Azərbaycanda yap hər şeyi qaldırıb, biz isə yatmışıq. Konstitusiyaya əsasən bizim də haqqımız var, səsimizi ucaldaq. Nazirlər Kabineti, Milli Məclis buraxılmalı, var dövlətləri müsadirə olunmalı və həbs. Bu da artıq siz deyən kimi, həmin o siyasi institutlarından kənarda xalqın öz fəaliyyəti ilə spontan ortaya çıxan proseslərin belə deyək, sonucudur. Nazirlər xanım da yazır ki, Azərbaycan xalqı bağışlayacaq mı? Tər-tər Gəncə qiyamını, Həşimov kimi zabitlərin öldürülməsini bağışlamaq olar mı? Mən nəyi soruşmaq istəyirəm? Fikirlər müxtəlifdir, ona görə müxtəlif fikirlər oxudum. Bayaqlar bahalıqdan söhbət düşdü. Gerçəkdən, Qazaxıstanda insanların ayağa qalxmasının səbəbi LPG-nin qiymətinin iki dəfə bağlaşması oldu. Azərbaycanda da bugünlər çörək bağlaşdı. Hətta anonslar var ki, mediada da yanacağın qiymətinin bağlaşma ehtimalı var. İqbal bəy, siz uzun illər məclisdə olmuşsunuz. Bugün ölkədə qiymətlərin qaldırılması üçün zərurət var mı? Bu məcburiyyətdirmi? Yoxsa gerçəkdən hakimiyyət bunu öz korrupsiya əməllərini örtbasdır etməkdən ötürü talanmış büdcəni belə deyək, xalqın cibi ilə ödəmək ötürü məcbur olub bu addım atmağa. Və hansı yolları təklif edirsiniz? Bax, belə bir şəraitdə. Dostlar, bax, bu çörəyin qiymətinin qalxmasının büdcəyə heç bir aidiyyəti yox. Zərrə qədər də aidiyyəti yox. Çünki qəbul etmək lazımdır. Çörəyi gətirəndə, yəni unu gətirəndə və yaxud taxılı gətirəndə, buğdanı gətirəndə özəl şirkətlərdir. Çörəyi bişirib satan da özəl şirkətlər. Qazanan da onlardır, vergi verən də onlardır. Niyə gəlib bu yerə çatır? Hə, bu başqa söhbət. Bu, Azərbaycan iqtidarının idarə etmə siyasətində indiyə qədər etdikləri səhvlərin, yanlışlıqların nəticəsidir. Məsələn, 2021-ci ilin dekabrına qədər çörək istehsalçılarına subsidiya verirdilər. Subsidiya kəsildi. Qiymət qalxdı avtomatik. İndi sual olur. Niyə ölkədə kapitalizm şərtlərinə və yaxud da azad bazar şərtlərinə uyğun rəqabət əsasında bazar formalaşdırmasına icazə verilmir? Niyə? Çünki hakimiyyət həmin yerdən çox böyük yeyintilərə gedir. Məsələn, mən sizə sadə faktları deyim, hökumətin taxıl siyasətində. Dövlət ərzaq və qida təhlükəsizliyi məsələsində bir nömrəli sorumludur vətəndaş qarşısında. Dövlətin, hakimiyyətlərin birinci sorumluluğu təhlükəsiz yaşam, ərzaq təhlükəsizliyi, sosial cəhətdən güvənli bir vətəndaşın öz ölkəsinin də yaşamasını təmin etmək. Bunun üçün, məsələn, ölkədə taxıl ehtiyatları fondu var. Gəlin görək, taxıl ehtiyatları fondu nə ilə məşğuldur və dövlət bu qurumu niyə saxlayır? Niyə bugün 350 dollara, 348 bu civarda, 360 dollara, 340 dollarında olan taxılı yay aylarında biçilərkən elə Ukraynadan, Rusiyadan və yaxud da Qazaxıstandan almaq istiqamətində və taxıl ehtiyatı yaratmaq istiqamətində dövlət sistemli addım atmayıb.
Niye Azərbaycan hökuməti düşünmüyüb ki, onun 42.8%, təxminən 43% istehlakının idxaldan asılıdır. Yəni, xarici bazardan asılıdır. Niyə bu bazarın asıllığının da 99% Rusiyaya bağlıdır? Niyə alternativlər yoxdur? Rusiya postsovet ölkələrində oturur analiz edir, onun taxıl ixracçıları kimlərdir. Görür ki, bunu daha çox postsovet ölkələri və yaxud da postsovet ölkələrindən bu və ya digər şəkildə bağlı olan ölkələrdir. Nə edir? Siyasətini elə müəyyənləşdirir ki, siyasətini elə qurur ki, bu ölkələr bundan asılı olur. Məsələn, İxrac siyasətində taxıla 72 dollar əlavə pul qoyur. Nə olur? Orada bazarda taxılın qiyməti qalxır. Və Azərbaycan da məcburluq gətirməyə. Halbuki buna qədər Azərbaycan bunu Ukrayna ilə, Qazaxıstanla həm barter əsasında, həm necə müəyyənləşdirib qiymətə alıb gətirir və saxlanıcılar var. Dövlətin ən azı 2 illik taxıl ehtiyatı olmalıdır. Dövlət bunu saxlamalıdır. Və taxıl 10 illərlə qalır. Vətəndaşa belə gəlməsin ki, 2 illik taxıl saxlamaq çox çətin bir şeydir. 10 illərlə ambarlarda qalan taxıllar var ki, bunlar xüsusi maddələrlə saxlanılır və istifadə olunur. Bugün Almaniyada da belədir, Amerikada da belədir, başqa ölkələrdə belədir, vaxtilə Sovet dövlətində də belə olur. Bu cür bazarda problem yaranan kimi, idxalda problem yaradan kimi xarici ölkələr, ambarda olan taxıldan bazara dövlət məhsul təklif edir. Hansı qiymətə? Köhnə qiymətə, aldığı qiymətə. Və taxılın qiymətinin qalxmasına icazə vermir. Lazım olanda gətirə bilirlərsə, bazar qiymətləri ilə gətirir, gətirə bilməyəndə yerli təkliflər olur. Bazar bu cür formalaşdırır. O cümlədən digər zəruri ərzaq məhsulları. Baxın, Azərbaycanın daxili bazarının formalaşdırılması istiqamətində Azərbaycan iqtidarının yürütdüyü siyasət sıfıra bərabərdir. Ölkənin ərzaq ehtiyatlarının, ərzaq bazarının 72% xaricdən asılıdır. Bu olduqca nəhəng, katastrofik bir rəqəmdir. Heç olmasa Sovet dönəmində İqbal bəy, Azərbaycanda kifayət qədər taxıl plantasiyaları var idi. Bizim yadımıza gəlir. Niyə onu məhv elədilər? Bilirsiniz, ölkə iqtisadiyyatında rüşvət, korrupsiya baş alıb getdikcə heç nə etmək mümkün deyil. Hər şey korrupsiya və rüşvətə sökənir. Baxın, diqqət edin. Bugün Azərbaycanda qeyri-rəsmi və ya rəsmi məlumatlara görə təxminən 300 min civarında da deyirlər, 500 min civarında da deyirlər hektar. Hər halda rəsmi statistikada var bunu, mütəxəssislər götürsün, baxsın. 300 min hektar dəmiyə üsulu ilə taxıl əkilir, taxıl məhsul əkilir. Buğda üçün, dəmiyə üsulu ilə əkilən buğda üçün bir hektarına 200 manat subsidiya verilib dövlət tərəfindən. Arpa üçün 160 manat subsidiya verilib. Orta məhsuldarlıq 6 sentner olur. Faciədir. Bu faciədir. Və o 6 sentner verilən, dəmiyə üsulu ilə verilən məhsuldar 6 sentnerin heç biri ərzaq buğdası üçün yararlı deyil, hamısı texniki buğdadır. Halbuki o qiymətin özünə elə ən azı kifayət qədər ərzaq buğdası, yəni 170 min ton ərzaq buğdası almaq mümkün idi o subsidiya ilə. 170 min ton, 200 min ton ərzaq buğdası almaq mümkün idi. Bu da Azərbaycanın ən azı istehlakının 6-da 1-i demək. 7-də 1-i demək. Yəni, bunlar nə edir? Bunlar adını qoyur ki, biz əkirik, amma əkmirlər. Mənim YouTube-da var o çıxışım, istəsəniz, siz də efirlərinizdə bir gün verə bilərsiniz. Mən sadə hesablama aparmışam. Verdikləri pulla və statistika ilə 14 il bundan əvvəlki çıxışım. Verdikləri pulla və riyazlıqları statistika ilə məlum olur ki, Azərbaycanda sən demə 4 milyon yarım taxıl istehsal olunur. Onu yığıb-yığışdırmaq olmaz. Yığıb-yığışdırmaq olmaz, amma ölkədə taxıl qıtlığıdır. Hər halda. Çünki statistika sadəcə pripiskadır. Bilirsiniz? Pripiskadır. Hər halda İqbal bəy, biz Qazaxıstandakı məsələləri gör kimi. Ölkənin bu istiqamətdə
siyasetini Azerbaycan iktidarı uzun illerde tənzimləmək bacarığına malik deyil. Zor deyil. Bu birisi bu gücdən olmur.